Kanada'da yaşayan minlərlə soydaşımız Kanada hökumətinə Kanada-Azərbaycan təşkilatı adından Başnazir Justin Trudeau'ya rəsmi müraciət ünvanlayıb. Ünvanlanan məktubda Kanada hökumətindən Ermənistanın Azərbaycana qarşı işğalına son qoyulması tələb edilir. Türkiyənin İstanbul şəhərində isə Səninləy Azərbaycan, Səninləy Qarabağ adı ilə Azərbaycana dəstək aksiyası keçirilib. Aksiyada Türkiyənin müxtəlif şəhərlərindən gələn diaspor təmsilçiləri Avropa Azərbaycanlıları Komitəsinin nümayəndələri iştirak ediblər. Tiflisdə Azərbaycan ordusuna dəstək aksiyası keçirilib. Aksiyada Gürcüstanda yaşayan soydaşlarımız, Azərbaycanlı gənclər, Gürcüstanlı və Azərbaycanlı ziyalılar iştirak ediblər. Yetər Kərimli, ATV Qərargah.